Azərbaycanda daha bir müəssisə tibbi spirt istehsalına başlayıb. Bu barədə BIGAZA İqtisadiyyat Nazirliyindən məlumat verilib. Bildirilib ki, Carcı oğlu qrup MMC və Rusiyanın Tatspirtrom dövlət şirkətinin birgə əməkdaşlığı ilə yaradılan Rus Azəri spirti zavodunda tibbi spirt istehsalına start verilip artık istehsal olunan mehsulun ilk partiyası 25 bin litre yakın tibbi spirt apteklere yola salınıp, Qeyd edək ki, Kusar yerleşen müessese gündə 20-25 bin litre tibbi spirt istehsal etmək gücünə malikdir. İstehsal tamamıyla Yerli xammala əsaslanır.